Ayarba'da yeni layihe. Gitme, sana muhtacım. Samimi sohbetler. Eksklüzif bir söz diyeyim. Ad koydu, mene o koydu. Yem salamı. Tecrüblendiren anlar. Kövrelden megamlar. Sizin için bakın Ağdam torpağı getirmişim. Ne danışırsın? Bəli. Dadılı təamlar. Bunu sen hazırlamamışsın. Burada yo yo həqiqətən. Canlı musiqi və ifalar. Beni böyle çaresiz, beni böyle dərbədər, beni böyle ortalarda bırakma. Bütün bunlar Salami Show'da. Ay maşallah, iri iri gözlerim. Sabah saat 23.05'te. Hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. ARB TV-də Salami Show-nu izləyirsiniz və artıq bugündən etibarən hər həftənin bazar ertəsi saat 23.05-də yayımımız olacaq və evlərinizin qonağı olacaq. Və biz proqramımızı Elektro Robot Show ilə başladıq, açılış etdik. Dostlar, sizə təşəkkür edirəm və düşünürəm ki, bugün çox maraqlı olacaq. Studiyamızda elə insanlar olacaq ki, onlar uzun illərdir dostlar və hesab edirəm ki, çox maraqlı açıqlamaları olacaq və bizim proqramımızın düşünürəm fərqi ondadır ki, bizim aparıcı müğənnimizlə bərabər bütün qonaqlarımız, onun sənət yoldaşları, uzun illərə dayanan dostluqları var və bu studiyada danışılan söhbətlər və bu studiyada səslənən ifalar mənə elə gəlir ki, başqa proqramda belə ifalar, belə söhbətlər görməyəcəksiniz. Ona görə yaxın əyləşin, bizi daha yaxından izləyin və bu məqamda Salami Show'da mən dəvət etmək istəyirəm uzun illərdir bu sahədə peşəkarcasına çalışan və çox zəhmət çəkib o insan. Yaxşı dost, yaxşı yol yoldaşı, hal-hazırda yaxşı rəhbər və düşünürəm bugündən etibarən yaxşı aparıcı olacaq. Qarşılayın. Niyam Salami gəlir, öz ifası ilə bərabər, xoş gəlib. Yeah.
gitme, sana muhtacım. Gözümden nursun, başımda tacım, muhtacım. Beni öldür öyle git, yaşamam için. Senin sevgine muhtacım, muhtacım gözlerine, muhtacım sözlerine. Uzattım ellerimi, muhtacım ellerine. Gitme, gitme, sana muhtacım. Gözümden olursun, başımda tacım, muhtacım. Beni öldür öyle git, yaşamam için. Senin sevgine muhtacım, muhtacım. Salami Show'da sizin için canlı canlı Niyam Salami öz musikçileriyle beraber hoş gördük sizi. Adıyla salamlayacağım çünkü verilişin adı salam olduğu için, salamla başladığı için aziz tamaşaçılar. Her yerde salam varsa ilk nöbede demiyor orada ruzu var, bereket var, gülüş var, her şey var. İlk nöbete sizi salamlayıram. Sizinle bir yerde, kollektif bir yerde tamaşaçılara salam deyirəm. Akşamınız xeyir. Doğrudan da mən eksklüziv belə bir şeyler hazırlamışam. Tək mən deyil, kollektif olarak mənə kömək ediblər. Qonağım çox. Eksklüziv belə şeyler hazırlamışam. Siz bilmirsiniz, biz sizi de təəccübləndirəcəyik. Ama Niyam Salami harda varsa, sözsüz ki orada. Orada yemeği var. Balaca da olsa, küçük de olsa mətbəximiz var. Dadlı bir gülüşə var. Yenə də Fəridə təşəkkür edirəm. Bugün nə hazırlayacaqsınız? Bugün, vallahi mənim belə deyərlər, nə hazırladığımı, nə hazırlayıram, hamısını maşallah pəhbət deyir. Mən bunu yəni mən də nədənsə nə hazırlamağı eksklüziv xoşlayıram, eldəniz özün bilirsən. Qoy spirt var burada ha? Bəli, bəli, bəli. Gəl, zəhmət olmasa hər şey qayda qanunla gedək ki problemlər yaşamayaq. Bu arada deyim ki İnyan bəy çalışır ki əlcəkdən istifadə eləməsin. Çünki deyir o əlin öz dadı, öz tamı. Ayca bunu nə yaxşı dedin? Sən mənim yadıma saldın. Ona görə yanımda. Hə, sonradan bizə deməsin. Mənə mən dəfələrlə qonşu kanallardakı verilişlərə baxıram əziz tamaşaçılar. Yəni ancaq necə un məmulatından istifadə eləyən aşbazlar ya o sənətçilər, sənətkarlar əlcək geyinə bilər. Amma mətbəxtdə məzə hazırlayırsan, salat hazırlayırsan, soyuq qəlyanaltı deyə ya isti yeməklər hazırlayırsansa sən onu hiss eləməlisən. Nə üçün deyirlər ki, sevgini verməlisən, sevgini hiss eləməlisən. Bəli. Bilirsən, əlcəkdə mən onu hiss eləmirəm. Yaxın dərtləşdiyim insan. Küssəm də barışaram, barışam da küsərəm. Nə bilim, heç vaxt aramda elə bir münaqişə yananıb qala bilməz ki, o mahşərə qədər qalsın. Heç vaxt da ola bilməz. Çünki o mənim həqiqətən can dostum, ürək dostumdur. Əziz tamaşaçılar. Qarşılayın. Qarşılayın. Salami Show'da mənim sizin dostum, üçün. Rəhim, rəhimli. Buyursun. Yeah.
baharım sanım benim Rena, güzel rüyarım sanım benim Rena, yazım baharım sanım benim Rena, güzel rüyarım sanım benim Salami Şoğuz'a. Hoş geldin. Sabahlar getirdin bizim izimize. Teşekkürler. Teşekkürler. Ne var mı? Hoş günümüze geleyim. Ben adına sebeştim sen beni. Niye? He, doğrandıram hesabımdan. Niye? Rahim, necedir stüdyomuz? Abu havanı beğendiyiz. Vallahi birazdan sor işte, birazdan diye. Biraz sonra. Hani yani uzun zamandır eşitirem, uzun zamandır bilirem. Ama selamiye halal olsun da yani bu heriflerde görüşebilmeliyiz. Dedim ki en son zaman... sizlere gelmiştim. İnanırsakiniz yorgunum. Bilirim. Doğru. Bilirim. Ama sen her şeyi birdenbire üstüne götürdün dostum. Yani bu arada yaracılığı başkadan yani mahnılar daha sonra ve yaracılığında da birbirinden üzüntülü bir şeyler de baş verdi. Nayla Hanım'ı yitirdik. Allah. Benim ilk yaracılığımda da o hanımın çok bir emeği olup da. Can çok çok yani... Allah onu kendi kendine rahmet eylesin. Vallahi o sözü rahim sen gelmemişten de ele. Biz aramızda böyle söhbet edildi. Senin təqdimatı deyəndə rəhim açılın deyim. Sevinirəm ki, nə yaxşı ki, doğrudan həyatımda, dörd tərəfimdə, əhatəmdə mən yaradıcı insanların yanında ola bildim. Ekskluziv bir söz deyim də, demək indi hər dostu evdə də olur da, mən niyoş, niyoş, niyam, niyam çağırırdılar. Rəhim dedi ki, qardaş, niyoş, gəl bir şey deyək. Sənin adın çox uzundur. Niyamətdin. Sənin adın çox uzundur. Onu demək. Yox, efirə, onsuz efirə niyam səni çağırırlar. Gəl ümumiyyətcə niyamətdin sözünü qoyma desinlər. Dedim, onsuz, la, la, yaxşı, belə deyirlər efirdə. Niyam, niyam. Baş üstə, dedi, yox, mən tapşıracağım. Onda yanımda rəmzi idi kimsə. İşte, dedi, mən sənin işçilərimə də tapşıracağım ki. Yəni, onun, o barədə deyirəm ki, Rəhimin dost olaraq... Yəni sənət barədə, televiziya barədə yəni göstərişi, köməyi çox olub mənim üstümdə. Və ad qoydu mənə o qoyub da yəni Niyam Salami. Və ilk dedi ki, Niyam, sənə qurban deyə mahnılar, mən sənin üçün bəstələyəm. Amma ilk olaraq sən elə bir mahnıla çıxmalısan ki, lirik belə, belə, belə. Gəl səni göndərim Ramalın yanına, bizim Ramalın yanına. Hal getdim Ramalınla, yəni tanışlığımız var deyə, ay salam mənə, gəl ilk salam, ora, bura. İlk elə Ramal da belə danışa qayıtdı ki, bir sən yox, mən sənə elə bir mahnı verməliyəm. Bax, misal üçün, bax belə, varağı da tutub əlində Kənan Emimin sözləri. Haram əllər. Sana haram əllər dəymiş. Dedim, hə, budur, bitti.
Dedi yox, bu deyil, bu söz mənim deyil, Kənanındır. Dedim, mən Kənana zəng eləyərim, elə oldu elə Rəhimlə bir yerdə. Kənana zəng elədi, dedi ki, mahnının sözlərini istəyirik. O mahnıdan sonra ki, mən Röya xanımla oxudum, Röyanı oxudum. Bir sənəkinin, yəni prodüsorski düşünəndə, bir sənəkinin pasport mahnısı olmalıdır da. O zaman da Türk mahnılarını ifa edirdi ya. Mən dedim ki, bir insanın profesyonel səhnəyə artıq atılırsa, pasport mahnı olmalıdır. Mənim janrımda daha çox da Azərbaycan estrada harmoniyaları falan. Yəni sənə lazımdır Türk ladına, harmoniyalarına daha yaxın. Onda da bizdə Ramal yaxşı yazır. Sonra Nailə xanım mahnıları var elə. Elə ən birinci Ramala müraciət elədi. Sağ olsun o da. Niyamın ilk addımları daha sonra Röya xanımla tanışdıq. Dedim ki, mütləq bir dost olmalıdır. Bəlkə o mahnı ilə bərabər də oxuyasınız. Hansını? Haram əllər. Olar mı? Haram əllər. Sən də... Və sizi içməyə nə təklif edeyim? Mənə? Yo, yo, çay vermə ona. Və ilk dəfə Azərbaycan televiziyasında qonaqlara portağal fresh təklif edir. Yo, qonaqlara deyəndə ki, qonağıma. Təqdim olunmayın. Fresh mən görməmişim. Doğrudan? Xeyr. Elə şey olmuyor. Piyanonuz işləyir dilləri. Nə acə? Piyanonuzun dilləri işləyir yoxsa? Piyanonun dilləri işləməlidir. Onu Sumqayıtdan gətirmişəm, Corab tərəfdən. İşləmir. İndidən bilirəm. İndidən o rənginə baxıb bildin ki o nə. Bir bax sənə. Siz burada əyləşib ifa edə bilərsiniz. Canlı ifa Rəhim Rəhimlidən sizin üçün Salami Show'da. İzləyək. Sen yada salıp hey düşünürem ben, gitmir hayalim gözümün önünden, indi ne edim ben, gayet ömrüme gayet azizim gelsin seherim. Sensiz ağlayır, sensiz sızlayır, seven yüreğim. Kayıt ömrüme, kayıt ezizim gelsin seherim. Sensiz ağlayır, sensiz sızlayır, seven ne? Yüreğim. Sağ gözümün içine bak. Bak yalan demire inan ki canından çok çok seni seviyorum. Gözümün içine bak. Bak yalan demire inan ki canından çok. Şaka hoba! Sızlayır seven yüreğim. Kayıt ömrüme kayıt azizim gelsin seherim. Sensiz ağlayır, sensiz sızlayır seven yüreğim. Gözümün içine bak, bak. Yalan demirem inan ki canımdan çok. Çok seni sevdim.
içine bak, bak. Yalan demire inan ki canından çok, çok seni sevirem, seni sevirem. Son zamanlar yaptıklarıma bakma ne olursun, başımda değil. Sana söylediklerimi kafana takma ne olursun, onlar hiç hesaba gelir şeyler değil. Son zamanlar yaptıklarıma bakma ne olursun, onlar hiç hesaba gelir şeyler değil. Sana söylediklerimi kafana takma ne olursun, onlar hep hesaba gelir şeyler değil. Seni sevmiyorum dedim yalandı, İstemiyorum artık hiç palavra. Ellerimde çiçekler kapında sırılsıklam, görürsün bir gün şaşırma. Beni böyle çaresiz, beni böyle derbeder, beni böyle ortalarda bırakma. Ellerimde çiçekler kapında sırılsıklam, görürsün bir gün şaşırma. Beni böyle çaresiz, beni böyle derbeder, beni böyle ortalarda bırakma. Yeah! Yaptıklarıma bakma ne olursun, onlar hep hesaba gelir şeyler değil. Sana söylediklerimi kafana takma ne olursun, onlar hep hesaba gelir şeyler değil. Seni sevmiyorum dedim yalan dairehem, İstemiyorum artık hiç palavra. Ellerinde çiçekler kapında sırır sıkla, görürsün bir gün şaşırma. Beni böyle çaresiz, beni böyle derbeder, beni böyle ortalarda bırakma. Ellerimde çiçekler kapında sırılsıklam, görürsün bir gün şaşırma. Beni böyle çaresiz, beni böyle derbeder, beni böyle ortalarda bırakma. Şovda Rahim Rahimli Can, Allah seni var eylesin. Allah seni bizim sahnemizden... Sahneler için darıkmışsınız yani. Eksi eylemesin. Yok darıkmışsınız. Necə keçdi pandemi ümumiyyətlə, nə tər oldu? Necə aynı ya. Dolanırsınız. Can. Getir bura mikrofonu. Hə. Aynı falan. Bak gel, ben de sen için şir edeceğim. Su hazırlasın, ben burada. Gören günlən axtarıram, yürüyürəm, çatmayıram. Sənə gözəlim yalvarıram, de görüm sən kimin yarısan. Görən günlər axtarıram, yürüyürəm çatmayıram. Sənə gözəlim yalvarıram, de görüm sən kimin yarısan. Aman, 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 aman. Qurban al bu iş və naza, ürək istər dastan yaza. Kimin yarısan. Aman, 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 aman. Qurban al bu iş və naza, ürək istər dastan yaza. Kimi yarısan. Ay, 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 ay. Yollara laleler düzərəm, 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 mən düzərəm. Mən səni yolunda buzu kəsərəm, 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 mən kəsərəm. Yollara laleler düzərəm, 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 mən düzərəm. Mən səni yolunda buz kəsərəm, de görüm sən kim yarısan. Görən gündən axtarıram, ürəyindən çatmayıram. Sənə gözəlim yalvarıram, de görüm sən kimin yarısan. Ay görən gündən axtarıram, yürüyürəm çatmayıram. Sənə gözəlim yalvarıram, de görüm sən kimin yarısan. Aman, aman, aman,
başlasa, ürek ister dastan yazsa, de kimi yarısan, ay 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 ay. Yollara laleler düzerem, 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 ben düzerem. Ben seni yolunda kuzu keserem, bana keserem, keserem, ben keserem. Yollara laleler düzerem, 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 ben düzerem. Ben seni yolunda kuzu keserem. Seher seher açılan da gecede, gözüme gül senin güzel bir nefere, aslı yarım gülüşünde günlere. Oku da. De günlere, yürekten sevinim söyleyirim ben. Ay maşallah. İri iri gözleri yandım ay Allah. İri iri gözleri, ay maşallah. İri iri gözleri yandım ay Allah. İri iri gözleri. Reklamlar bitti ve ARB TV'de ilk yayımımız olan Salami Show'unu izliyorsunuz ve bura çok maraqlıdır. Bize yeni koşulan tamaşaçılarımız varsa salamlayırıq onları. Bizim əhvalımız yaxşıdır. Görürüm qonaqlarımızın da əhvalı yaxşıdır. Çünkü... Ama ben niye ne deyim, sözü kesirəm, balla kesim. Doğrudan da. Yani belə rəsmi danışmıram. Sən yaxşı dostsan, yaxşı sənətkarsan. Ama bu pandemiyadan sonra istəyirəm ki, sən də işlə, mən də işlə. Mən işləyirəm, səhərə qədər qarışqa kimi. Amma səndən yaxşı mahnılar, yəni sənin necə deyərlər, repertuarında olan mahnılar indi gənclərə, mənə, sənə, vallah deyim lazımdır. Ya, pandemi yaradıcı insanları biraz, ne deyirlər? Ruhdan saldı. Ruhdan saldı, düzdür, mən də elə idim. Amma sən necə arzulayırdın ki? Yadımdadır da, nə deyirdi? Allah. Allah deyirdim ki, hə. Bir dənə bir çomam olsun, bir dənə bir. Yəni, Allah tövbə tövbə dedi, sən deyil, sənin başıma indi bir oyun gətirim ki, sənə o qədər işləcək, işdən ayıla bilməyəsən. Ona görə də, reklamdan sonra Rəhim, sən dinən. Bəli, bu məqamda sizin üçün çox maraqlı bir sürpriz hazırlayır bizim dostlarımız. Və mən sizi dəvət edirəm, bir balaca yaxına gələk. Və eyni zamanda Ella xanım, sizi dəvət edirəm, buyurun. Və bu məqamda Salami Show'da sizin üçün görək nə hazırlayıblar. Ella xanım, buyurun, gəlin, gəlin. Xoş gördük, necəsiniz? Xoş gəlmişsiniz. Zərləri biz təqdim edək. Yox, mən istəmirəm. Çünki ola bilər ki, nəsə düzgün eləmərəm. Qoy xanım özü eləsin. Xanım özü eləsin. Okey. Hə, qoy özü göstərsin. Biz hazır. Biz oxşun, indi görə oxşayacaq ya yox, sona qədər. Bu şey musiqi deyə, yatsızdıran musiqi. Elxan, təşəkkür edirik sizə. Bu rəsmi sizin üçün hazırladıq. Və bu tablonu da verəcək sizə Rəhim bəy. Apara bilərim mi? Əlbəttə sizin üçün. Təşəkkürlər, təşəkkürlər. Gedəndə verəcək sizə. Minnətdarım. Var olasınız. Bəli. Bəyəndiniz Rəhim. Bəyəndiniz nədir? Möhtəşəm. Doğrudan. İnanıram ki, evinizin ən gözəl güşəsində olacaq. Uzaqdan ama çox gözəl gör. Baxın, Rəhim, sən tərəfdə ulduz çoxdur. Elə xan, təşəkkür edirik sizə. Şəkildən də bilinir. Uzaqdan gözəl də. Çox. Bəlkə bu məqamda bir ifa səsləndirsinlər. Hə, qoy mən Rəhim bəy. Bir də, yox, əgər Azərbaycan estradası, musiqisi gəldisə, qoy Rəhim üçün bir kuplet düşü oxuyun. Salami Show'da, Niyam Salami sizin üçün canlı canlı. Dedin ayrılak daha, bu görüş son görüştü. Ay insafsız dilinden bu sözler nece düştü. Dedin ayrılak daha, bu görüş son görüştü. Ay insafsız dilinden bu sözler nece düştü. O küscü hatireler susacak değil. Bahar dönecek yine, bu sevgi dönmeyecek. Unutaram ben seni, unutaram her şeyi. Yüreğim dözmez ancak özgeyle görsem seni. Unutaram ben seni, unutaram.
görüş yerlerimiz bizi hey çağıracak. Elinin hasretinden saçlarım ağaracak. O görüş yerlerimiz bizi hey çağıracak. Elinin hasretinden saçlarım ağaracak. Gözüm kalacak sende, fikrin kalacak mende. Kalbimiz hızlayacak, sevenleri görende. Unutarım ben seni, unutarım her şeyi. Yüreğim dözmez ancak özgeyle görsem seni. Unutarım ben seni, unutarım her şeyi. Of hayrehim, kıskanç adamım neyim? Yüreğim dözmez ancak falan kesten görsem seni. Can. Düğünü de hazırladı artık. He? Ve görev nece olacak? Biraz bir şeyler... Al bunu ye. Bunu sen hazırlamamışsın. Burada... Yo yo, hakikaten. Programı izleyen. Sen gelene kadar esebiydim. Esebimi neye töküm? Düğünün üstüne. Sen gelene kadar vallahi diyeyim yani öyle bir şey hazırladım ki yani burada olan da yani yedim alım getiririm istedi ağzın yanına. İstedi. Necədir dadı? Ha, vaxtıdır. Məqamı elə əlindəki milli yeməyimiz var. Bəli. Rəhim doğrudan deyim ha, bax tək Allaha and olsun and içməyim ki yani inan mənə ki yani mən özüm o insana o qədər təşəkkür elədim ki ona görə. Yəni sənə elə bir mənim üçün o yəni həyatımla brilliantdan çox demə bilmirəm bir qızıldan. Biraz sonra. Mən əminəm ki Rəhim həm təəccüblənəcək, həm müəyyən hisslərə qapılacaq, həm müəyyən xatirələri yadına düşəcək. Bundan əminəm. Yox. Bir söz edim Rəhim, bu 2-3 gün öncə sənə zəng elədim, dedin ki bir proyektlə çalışıram. Bir neçə proyekti var mən bildiyimə görə. Ondan bir məlum. Bu aralar duet var. Pandemidən sonra. Yəni səhnə fəaliyyətim yoxdur. Mən televiziya proqramlarına qatılmıram heç birinə. Bir sözlə də biraz soyunmuşam biraz. Əsasən nə soyutdu? İndi bu saat hal-hazırda sadəcə olaraq sənətçilərlə bir neçə sənətçilər var ki, onların başdan ayağa sıfırdan layihələrini edirəm. Yəni mahnı, aranjman, klip. Bu işdə prodüser işlərlə məşğulam indi hal-hazırda. Özüm üçün yox. Özüm üçün bir neçə mahnılar var. Yəni studiyadadır. Sadəcə olaraq studiyaya girib bunları oxumaq və klip çəkmək və mən bir işi görəndə ya görürəm, mən ümumiyyətlə yaradıcılığımda mahnı yazanda özüm üçün də hər hansı bir layihə çıxardanda ya yəni kommersiya baxımından baxıram ən birinci ki bunun addaçası olsun da mənim. Mən yaradıcılığımda toplasan 10-15 özüm ifa etdiyim mahnılar var. Maşallahdır, bu Leylicandır, bu başım ağrıyordur. Hə, saylı mahnılar var. Quzu kəsərəmdir ki, özüm ifa eləmişəm. Amma göz olur, göz olur da, gəl açılır. Amma başqaları üçün, təbii ki, yazıram başqaları üçün. Bir də layihələr edirəm. Brilliant xanım, mən, İlqar müəllim, Tünzalə xanım, Sevdə Ələkbərzadə. Bir araya gəldik, onlar üçün bir layihə elədim. İndi hal-hazırda biz sənətçimiz var. 2 ildən çoxdur Dubai'da yaşayır. Bakıya gəlib indi hal-hazırda. Sırf neçə gündür Bakıdadır və onun layihəsini bitirdik. Amma özüm üçün yəni and olsun Allah, yəni bir niyamdır. Proqrama gəldim. Yoxsa heç bir proqrama da qatılmıram. Heç yerə də getmirəm bu aralar. Mən bu arada sənə həvəs yoxdur. Təşəkkür edeyim ki, yəni getməyə doğrudan da nə olar dostu o mən inciyə. Biraz inciyirsən harada, dostdan inciyirlər ama... Umduğu yerdə. Rəhim, hə, rəhim. Ümumiyyətlə, ildə 2 dəfə verilişlərə çıxaram mən. 6 aydan bir çıxaram verilişlərə. O yüzden... Yani, böyle, mən, niye sizin beraber yok, bir proyektiniz yoktu? Bilirsən necə? Niye yoktu? Sen de biz beraber mahnı ifeləmişdik. Gözəllər gözəli mahnı. Gözəllər gözəli. Yok, hem de koyduğum ekskluziv Rəhim bir şey hazırlayıb. Deyəsən o gün... Mən dedi, hər şey mənə demədi. Mən çalışır. Niyə amışım bir layihə hazırlamışam? Olacaq. Məlumat verir tamaşaçılara. Anons verir. Mən o mahnını Türkiyədə yaşadığım illərdə bu Gövhər xanım Həsənzadə bir şairə ilə çalışırdı Türkiyədə. Ayşə, nə idi adı?
O çok meşhur İranlı'nın bütün sözlerini yazamahlarını. O hanımla necəsə oldu? Marşandi stüdyosunda görüşdük, Ulus Müzikdə. Marşandi'sdə görüşdük. Və mənə bir şeirlər verdi. Və şeirlərə baxdım. Orada bir mahnı, o şeir mənə tutdu və mən o şeirə elə o günə elə bir mahnı yazdım. Sonra mən o mahnını necəsə olmuşdu bir gün Röya gəlin bağında ifa elədi. Röya qayıtdı dedi ki, "Rəyim, bunu Niyam Salami necə oxuyardı?" O vaxtda mənim ağlımda qaldı o mahnı. Neçə gündür ağlımdadır ki, mən bunu, bu mahnını mən Niyam üçün hazırlayayım, sürpriz edeyim. Bu məqamda ekskluziv var. Sürpriz edeyim. Sala xəbərim yoxdur, əziz tamaşaçılar. Mənim xəbərim yoxdur. Sizin üçün və bizim üçün. Görək nə hazırlayıblar. Yuvasız bir kuş gibi çok yalgızım sensizim. Aşkın kalbimden gitmez, derdim ölse de bitmez. Sen beni unutup da kimlerin yari oldun? Bir zamanlar sevgilindin, şimdi evin oldun. Yuvasız bir kuş gibi çok yalgızım sensizim. Aşkın kalbimden gitmez, derdim ölse de bitmez. Sen beni unutup da kimlerin yari oldun? Bir zamanlar sevgilimdin, şimdi evin oldun. Gözüm yok, mutlu ol ömür boyu. Hakkımı helal ettim. Kuytu bir köşede ağlar durur. Bembeyaz gelindim. Gözüm yok, mutlu ol ömür boyu. Hakkımı helal ettim. Kuytu bir köşede ağlar durur. Bembeyaz gelindi. Burada kalır mı Allah büyük? Bir de sonrası var. Dünyada severek ayrılanlar mahşerde kavuşur. Burada kalır mı Allah büyük? Bir de sonrası var. Dünyada severek ayrılanlar mahşerde kavuşurlar. Ve Rahim, siz Ağdam'da doğmuşsunuz da, doğru mu? Yok, doğmamışsınız orada. Burada doğmuşsunuz. Mən Bakılıyam. Bizə belə məlumatlar çatır. Yox, yox. Rəhim əsrən, misal üçün, yarı tərəfi Ağdamlı olsa da özü burada doğulub. Düzdə, düz deyirəm. Mən Bakıda doğmuşam, Kəmbələ kənddə. Aha. Sonra 3-4 yaşında oran Gülistan Sarayetikdən biz köçürdük Əhmədiyə. Anamın anası Ağdamda. Mən uşaqlığım ilə də nənəmin yanında qalırdım. Ağdama gedib gəlirdi. Həmişə sual verirlər, yaracılıq musiqi hardandır? Bilirəm, Qandıda çəkirdi Ağdam. Ağdamda nə vaxt olmuşsun? Ümumiyyətcə, olmuşsam mı? Əlbəttə, uşaqlığım orada. Olmuşsam mı? Əlbəttə. Həmi, yox, mən sizə deyim ki, misal üçün, Azərbaycanın elə bir rayonları, şəhərləri var ki, mən ümumiyyətcə, mən Qarabağ tərəfdə olmamışam. Və bilmirəm nədir, amma mənə də bunu deyiblər ki, gəlir, gəlir. Nə gəlir? O nədir? Və bu məqamda bir həyəcan verindir. Bizim əməkdaşlarımız Qarabağdan, Ağdamdan sizin üçün baxın Ağdam torpağı gətirmişik. Nə danışırsınız? Bəli. Tamaşaçılar birinci görsün. İnanırsan. Doğrudan. Həqiqətən bu torpaq Ağdamdan gəlib və dedik ən azından bunu sizə təqdim edək. Müəyyən o hissləriniz, müəyyən orada yaşadığımız günlər. Nə bilim orada. Yəni mən uşaqlar, əzizlərim, yəni mən bu torpağı öpməkdə yəni mən onu istəyirəm deyim ki, doğrudan mən Ağdamda ümumiyyətcə yəni Qarabağı görməmişəm, Qarabağda olmamışam, Ağdamda heç bir yerdə olmamışam. Yəni bunu gətirən insana mən təşəkkür eləyirəm. Çox təşəkkür eləyirəm ki, yəni o torpağı yeri gəlsin. Mən bilmirəm inşallah biz ora necə gedəcəyik. Gedəcəyik inşallah. Amma inşallah mən bilmirəm ki, mən çox istəyərdim ki, elə Rəhimlə bir yerdə biz orada olaq.
Mən düşünürəm ki, gedişimiz rəhimlə olsun. Mən düşünürəm ki, orada çox maraqlı bir konsert proqramı eləyəcəyik. Canlı canlı ansamblımızdan gözəl insanların gedib orada nə istəsin edə bilər. Nə hisslər keçirdiniz? Mənə maraqlıdır. Bax, bölüşün bizimlərim yadıma düşdü. Aha. Sonuncu dəfə 8 yaşında. 8 yaşında, 9 yaşında. Hansısa bir xatirə var mı orada? Biz Allah qəni gəni rəhmət eləsin. Rəmiş gitar ifaçımız, Allah rəhmət eləsin. Qohumluğumuz çatdırır. Qohumluğumuz. Aha. Daha sonra bizim nəsil ailəmiz haqqında Şuşinski kitabında var. Yəni bir gün sağ olsun bir proqramda yəni hazırlayıram, daha doğrusu ağlımda var belə bir şey. Yəni görəcəklər hansı nəslə gedib çıxıram və kimlərdir nümayəndələrim. Və babamın atası kim olur falan. Allah belə bir dəynəsindən, hə, sağlı olsun da sadəcə olaraq biraz tərif olan çox sevmirəm mən də bilirsən belə şeyləri. Yəni indi tam yeri deyil amma sağlı olsun bir gün belə bir yarıcı bir proqram eləsi. O zaman danışacağam. Təşəkkür edirəm. Minnətdaram. Niyam, sizə təşəkkür edirəm. Vaxtımız çox azdır. Rəhim bəy, son sözlər. Çox zövq aldım. Doğrudan da dəyərli musiqiçilərimizə təşəkkürümü bildirirəm. Layihənin rəhbərliyinə təşəkkürümü bildirirəm. İşməyəcəyə. Nə gözəl. O gün olsun, bizim də bərabər bir işimiz olsun. İnşallah. Və sonda nə oxuyaq? Bir mahnı var. Bilmirəm, bəlkə sən onu eşitmisən. Ömrüm. Ola bilər işi. Amma nə bilim, onu xoşlayırsan deyəsən. Hə, sən onu xoşlayırsan. Oxu gəlsin. Buyur, ehtiyacı olar. Hələ görüm oxuya biləcəm. Yoksun yine varlığım sürünüyor. Sensizliğim bilinmiyor. Sen gittin gideli ellerim hep titriyor. Kalbim bu acıyı saklıyor. Yıllar sonra bile söyleyemedim bu sevdayı, kalbime gömdüm ve sen öldün. Şimdi eşim, dostum benim, hastayım sanırım, yastayım, hiç kimse bilmiyor, bilmiyor. Allah cezanı vermesin ay dostlar.
yastayım, hiç kimse bilmiyor.